Mən burada iştirak eləyən bütün yoldaşları, dostlarımızı, xanımları salamlayıram. Mən bayaqdan fikir verirəm, Qarabağ şuarı səslənəndə bəziləriniz çəkinə-çəkinə, bəziləriniz ehtiyatla səslənirsiniz. Mən eşitmədim o səsi. Qarabağ! Qarabağ! Ürəkdən deməli. Heç kəsdən çəkinmək lazım deyil. Burada Nəcməddinlərin adı çəkilir. Nə bilim kimlərin adı çəkilir. Burada İlham Əliyevin adı çəkilməlidir. Azərbaycan Respublikası Konstitusiyasına görə dövlətin, ərazi bütövlüyün təmin eləyən şəxs prezidentdir. Ondan tələb eləmək lazımdır. Düzdür. O nə demək lazımdır ki, siz o günlərdə Azərbaycan xalqını anladırsınız. O nə demək lazımdır ki, yalan sülh müqavilələri danışırsınız. Bunlar demək lazımdır. İlham Əliyev hakimiyyətə gələndə dedi ki, Qarabağ danışıqların sıfırdan başlamaq lazım idi. Belə başa düşündü ki, Heydər Əliyevin dövründə sıfırıymış. Biz bunu tələb eləyirik. Biz dövlətdən bunu tələb eləyirik. Bugün Paşinyanın adını çəkəndə Azərbaycan mətbuatında kütləvi söyüş başlayır. Bilirsiniz niyə başlayır? Paşinyan oyunları pozur. Paşinyan deyir ki, sülh söhbəti yalan söhbətdir. Paşinyan deyir, qeyrətin varsa gəl torpağını al. Oyunlar pozulub, buna görə Paşinyanın üstə düşürlər. Kaçaryanı müdafiə edirlər, Xocalı soyqırımın törədən insanları. Heç nədən çəkinmək lazım deyil. Hava istidir, ürəyimizdəki sözləri deyə bilmirik. Çəkinmək lazım deyil, haqq uğrunda mübarizə aparmaq lazımdır. Bir il azad yaşamaq, 40 il qul kimi yaşamaqdan qiymətlidir, dəyərlidir. Bizi qul vəziyyətinə salıblar. Qarabağı unutmaq istəyirlər. Qarabağ şəhidlərin, fikir verirsiniz mi orada? Bəlkə də fikir verməmsiniz. Yol qağaçları düzüblər, Qarabağ şəhidləri görünmür. Qəsdən eləyiblər bunun hamısını. Ona görə mən sizin hamınıza müraciət edirəm. Bir elli kimi, bir Qarabağlı kimi. 26 ildir biz ağrı az içində yaşayırıq. 26 ildir biz yalanlar içində yaşayırıq. Həyatımız da yalana dönüb. Bir olmaq lazımdır, mübarizə aparmaq lazımdır. Heç kəsdən çəkinmək lazım deyil. Bu işdə sizin hamınıza qeyrət, ləyaqət, şücaət arzulayıram. Sağ olun.